Son illərdə Azərbaycanda əhalinin sosial durumunun kəskin pisləşməsi ilə əlaqədar bir qrup hüquqşünas bircə bəyanat yayıblar. Bəyanatda dövlət orqanlarında əhalinin konstitusion hüquqlarının pozulmasından və az təminatlı ailələrin vəziyyətinin daha da pisləşməsindən ciddi narahatlıq keçirildiyi bildirilib. Daha ətraflı video sujetdə. Biz bir qrup hüquqşünaslar, Mətləb müəllim başda olmaqla, Fəxrəddin Mehdiyev və mən Namizə Səfurov. Son zamanlar və ümumiyyətlə ölkədə baş verən sosial-siyasi hadisələrdən dərin narahatçılıq hissi keçiririk. Məsələn ondadır ki, əhalinin yaşayış səviyyəsi, hər şeydən əvvəl əhalinin yaşayış səviyyəsi günü-gündən pisləşməkdədir. Ölkənin demək olar ki, bütün sahələrində idarəçilik bərbad bir hala salınıbdır və bu vəziyyətin düzəldilməsi, aradan qaldırılması istiqamətində heç bir real addımlar atılmır. Əksinə, son zamanlar gah baş prokuror ölkədəki hüquq sisteminə məsuliyyət daşıyan şəxslər, baş prokuror, ədliyyə naziri və yaxud da ki, ölkədəki sosial durumun dözülməz bir vəziyyətinə məsuliyyət daşıyan sosial müdafiə naziri Babayev, olduqca məsuliyyətsiz bəyanatlarla çıxış edirlər. Yəni, son günlərdə, məsələn, Sosial Müdafiə Naziri Babayevin uşaq pullarının verilməsinə, güya verilməməsinə haqq qazandırmaq üçün gətirdiyi bəhanələr ümumiyyətlə cəmiyyətdə olduqca böyük etiraza səbəb olubdur. Və biz də hüquqşünaslar qrupu olaraq, o cümlədən də yalnız bizdən başqa digər hüquqşünas dostlarımızla da telefon əlaqəsi yaratmışıq. Hamının bu dəqiqə bir yerə toplaşması biraz fiziki cəhətdən mümkün deyil. Onlar da bu bəyanata qoşdular və biz belə bir qərara gəlmişik ki, ölkədəki sosial durumla bağlı bəyanatla çıxış edək. İndi Fəxrəddin Mehdiyev bu bəyanatı elan eləsin və bizim hamımızın adından və bu bəyanata qoşulmaq istəyən hüquqşünaslar varsa, imza qoya bilərlər, açıqdır bəyanatın altı. Biz bu bəyanatı imzalayan hüquqşünaslar ciddi narahatlıq hissi ilə bildiririk ki, son illər dövlət orqanlarında vətəndaşların konstitusion hüquqları pozulur, insan hüquq və azadlıqlarına əməl edilmir, az təminatlı ailələrin sosial vəziyyəti getdikcə pisləşməkdə davam edir. Təbii sərvətlərlə zəngin olan ölkəmizdə kommunal xidmət haqlarının hədsiz dərəcədə yüksək olması, pensiyaların, sosial yardımların əsassız kəsilməsi, müxtəlif bəhanələrlə uşaqlara müavinətlərin verilməməsi ağır sosial durum yaratmışdır. Bizdə belə bir təsəvvür yaranmışdır ki, Azərbaycan hakimiyyəti, vəzifəli şəxslər mövcud reallıqla hesablaşmır, kəskin bahalaşma müqabilində hər bir vətəndaşın, xüsusən də az təminatlı ailələrin sosial müdafiəsinin qayğısına qalmırlar. Yaranmış kritik vəziyyətlə bağlı Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Sahil Babayevin qeyri-peşəkar çıxışları, heç bir əsası olmayan dırnaq içərisində uşaq doğumuna artan dinamika ilə davam edir deməsi, uşaq müavinətlərinin verilməməsini müxtəlif bəhanələrlə əsaslandırmağa çalışması yol verilməzdir. Son aylar sosial yardımların, əlillik pensiyalarının kütləvi surətdə kəsilməsi, insanların normal yaşamaq hüquqlarının ardıcıl pozulması bir daha sübut edir ki, hakimiyyətin bu siyasəti bahalaşma ilə üst-üstə qalmış vətəndaşların maraqları, eləcə də mövcud qanunları tam ziddiyyət təşkil edir. Hakimiyyətin yaranmış sosial vəziyyətin nəticəsidir ki, Azərbaycanda son 10 ildə uşaqların doğum sayı getdikcə azalmış, ölüm halları isə artmaqda davam edir. Təkcə bir faktı göstərmək kifayətdir ki, 2011-ci ildə doğulan uşaqların sayı 176.072 nəfər olmuşdursa, 2020-ci ildə bu rəqəm 10%, yəni 50.000 nəfər azalmış və 126.571 nəfər olmuşdur. Bu hakimiyyətin düşünülməmiş siyasəti nəticəsində nəsil artımının getdikcə azalması, milli faciə hesab edilməsi, bunun dərhal qarşısının alınmasını, ən yüksək eşalonlarda korrupsiyanın, rüşvətin qarşısının alınması hesabına əhalinin sosial vəziyyətinin təxirə salınmadan yaxşılaşdırılmasını tələb edir.
Hüquqları pozulmuş bütün vətəndaşların müraciət edərək onların öz hüquqları uğrunda qorumağa çağırır. Bu sahədə istənilən vətəndaşa zəruri hüquqi yardımlar göstərilməsinə hazır olduğumuzu bildiririk. Hüquqşünaslar Mətlə Mütəllimli, Namizəd Səfərov, Fəxrəddin Mehdiyev və digər hüquqşünaslar da təbii ki, bu sahədə davam edəcək. Biz hüquqşünasları belə bir bəyanat verməyə məcbur edən əsas səbəb ondan ibarətdir ki, əhalinin sosial vəziyyətinin yaxşılaşmasına cavabdeh olan məsul şəxs, bu Əmək və Sosial Müdafiə Naziri Sahil Babayevin qeyri-peşəkar çıxışlarıdır və o bilməyən şəxslərə, bu məsələdən o qədər də məlumat olmayan şəxslərə öz hərəkətlərin belə izah edirlər ki, güya uşaq pulunun verilməsinə ehtiyac yoxdur, güya uşaqların doğumu dinamik şəkildə 45-ci ilə qədər belə də davam edəcək. Amma bu tam yanlış bir məlumat da onun tərəfindən verilir. Mən bu rəqəmlərlə bəzi rəqəmləri qəsa çatdırmasıram. Son 17 ildə ən aşağı doğum və ən yüksək ölüm halları baş verib. Bu doğumla başlasaq, əgər 2010-cu ildə 165 min doğum olmuşsa, 2011-ci ildə 176 min doğum olmuşsa, artıq 2020-ci ildə bu rəqəm 50 min azalaraq 126 min olub. Eləcə də digər illərdə də bu rəqəmlər getdikcə azalır. Yəni Sahil Babayev kimi qeyri peşəkarlar öz kreslosundan möhkəm yapışıb xalqı fikirləşmənlər hesab edirlər ki, ey yoxdur, millət hətta deqradasiya getsə də, millət getdikcə nəsil tükənsə də onların təki kresloları qorunsun qalsın. Bu çox bir məsuliyyətsiz bəyanatdır onun tərəfindən. Deyir ki, güya bu biz 39 milyard eləyir bu 10 il müddətində. Mən Sahil Babayev kimlərə demək istəyirəm ki, onların bəzən misal çəkdikləri, həmişə nümunə göstərdikləri Avropa ölkələrindən biri Almaniyada hər il 39 milyard euro onlar uşaq pulu ayırırlar. 39 milyard euro. İndi bunu manata çevirsə görə nə qədər pul eləyir. Eləcə də bizim bəyənmədiyimiz, hətta bizim düşmən hesab elədiyimiz Ermənistanda uşaq pulu hər uşağa 100 dollar pul verirlər. Hətta Paşinyan göstəriş verib ki, 2021-ci ildən bu məbləğ 150 dollara qalsın. Amma bizdə necədir? Nefti, qazı bol olan bir ölkədə bunlar hətta uşaq pulu verməyə belə can çəkirlər. Mən heç büdcəyə əl vurmaq lazım deyil. Büdcənin dağdanların haqqında ölçü götürülməlidir. Milyardlarla manat Azərbaycandan çıxaran vəzifəli şəxslərdən məmurların elə pulların Azərbaycana qaytarılsa 10 il uşaq pulu verməyə kifayət edir. Və hətta bu günün özündə də bu uşağı doğum faktları ciddi narahatçılıq doğurur. Əgər 2010-cu ildə 2021-ci ildə yəni bu ilin təkcə yanvar ayında 10 min nəfər uşaq dünyaya gəlibsə, keçən ilin eyni vaxtında bu 11 687 nəfər olub. Hətta yanvardan başlayaraq həmən azalmalar gedir. Ölüm halları da yenə də həddindən çoxdur. Əgər 2011-ci ildə il ərzində 53 min nəfər ölüm vardırsa, artıq keçən il 75 647 nəfər ölmüşdür. Fərqi görürsünüz mü? 53 min ara, 75 min ara. Hətta burada biz deyək ki, pandemiyin nələ qədər 2641 nəfərin ölümü, müharibədə şəhid olan 3 min nəfər, onlara çıxandan sonra belə yenə də 15 min artıq ölüm var. Bundan başqa, ən narahatçılıq doğuran səbəblərindən biri bu nikah məsələsidir. Bu nikah gərək nikah olsun ki, uşaq da olsun da. Əgər 2019-cu ildə 63 869 nikah olmuşsa, bu ötən il, yəni 2020-ci ildə bu rəqəm cəmi 28 min olub. Görürsünüzmü? Fərqə baxın, 30 neçə min az nikah olub. Yəni, bu özü də çox belə azınacaqlı bir göstəricidir. Daha mən demək istəyirəm ki, əgər Azərbaycan hakimiyyəti istəsə uşaq pulu versin, kifayə qədər mənbələr var. Mənbələrdən biri Azərbaycanın 90 milyard dollar həcmində dövlət neft fondunda pul var. Və bunu hansı günə saxlayırlar? Millət qırılandan sonra pulu xərcləyəcəklər. Bundan başqa bir daha deyirəm ki, həmən neft pulları xalqındır və xalqı da sərf olunmalıdır.
Amma faktiki bunlar neyinirlər? Müxtəlif bəhanələrinə güya uşaq pulu verməyə ehtiyac yoxdur. Bütün dünya bunu qiymətləndirir. Bütün bizdə nə ediblər? Axırıncı dönənlər bir cədvəl veriblər. 5 uşağı daha artıq uşaq olana nə qədər müavinət nəzərdə tutublar? Əvvəldən 55 manat indi olub 70 manat. Ermənistan nefti qazı olmayan bir ölkəyə 150 dollar verir. Amma Sahil Babayev kimlər 70 manat verir. Çox qəribədir ki, dünyanın başqa ölkələrində əgər dövlət uşaq pulu verə bilmirsə, müavinətlər aşağıdırsa, pensiyalar aşağıdırsa, işsizlik varsa, bunu özünün mənfi cəhəti kimi qiymətləndirir ki, yəni mən idarə edə bilmirəm. Bunlar isə bu faktlardan özlərinə bəra kimi istifadə edirlər. Bizim pulumuz yoxdur uşaq pulu verməyə. Qardaş, pulun yoxdursa, zəhmət çək, get istifa ver, qoy bir başqa hakimiyyət gəlsin, o uşaq pullarını verməyə qadir olsun, işləsin. Demək, siz işləmirsiniz də. Sizin irəliyə doğru irəliləyişiniz yoxdur. 30 il hakimiyyətdəsiniz, hələ 100 manat uşaq pulu verə bilmirsiniz, siz hakimiyyətdən getməlisiniz. Biz əlbəttə mətbuatdan da oxuyuruq və özümüz də ilk olaraq Sahil Babayevi günahlandırırıq. Amma faktiki Sahil Babayev heç kimdir. Sahil Babayev heç kimdir. Sadəcə bu göstərişi verən birbaşa Prezident İlham Əliyevdir. O istəsə bu uşaq müavinətlərinin də qaldırılmasına dənə göstəriş versə eləyərlər. O əlillərin pensiyalarının kəsilməsini də qarşısına ala bilər. Təsəvvür edin ki, Mingəçevir şəhərində şəhid anası 50 qrupu ləğv olunub. Və Sahil Babayev də fəxrlə raport verir ki, son 10 ayda bizcə 500 milyon manat qənaət eləmişik. Bu, yəni mən demək istəyirəm ki, burada təkcə söhbət sosial sahədən getmir, uşaq müavinətindən getmir. Burada söhbət Qarabağ qaziləri var. Mən Qarabağ qazisi tanıram ki, ikinci qrup əlidir, 130 manat pensiya alır. 130 manatdan üzr istəyirəm, bir dənə it saxlamaq olmur. Bir insan necə yaşaya bilər? Buna görə də mən birbaşa hesab edirəm ki, bu bütün bu hadisələrin məsuliyyətini İlham Əliyev daşımalıdır. Azərbaycanda sən and içibsən, millətin rifahını yaxşılaşmasına and içibsən, Qurana da, konstitusiyaya da zəhmət çək əhalinin normal dolanışını təmin edir. İnsanlar səfalət günündə yaşayırlar. Milyardlar, bir daha deyirəm, mətbuat yazır. Mətbuat deyək, milyardlarla çıxarırlar Azərbaycandan. İlham Əliyev, hökmən lazım deyil, büdcədə sən hansısa bir ayrəsən ki, haradansa kəsib ara qoymaq. Elə bu, mən bu dəqiqə belə bir dənə vəzifəli şəxs, nazir, komitəsi deyək tanımıram ki, o doğrudan da vicdanla işləyib, büdcəni yeyib dağıtmır. Bundan görə də mən bir daha deyirəm, son olaraq demək istəyirəm ki, biz şəxsən mən özüm məhkəməyə müraciət edəcəm. Mən deyək, nazirə kabineti verəcəm məhkəmə, yəni deyək ki, sosial təminat naziri ki, nəyə görə, mənim nəvələrim nə üçün müavinət almalıdır? Uşaqlar böyüyəndə yapışırsan, boğazdan dart qoparırsan, öldürməyini gətirirsən. Bəs pul verməkdə niyə vermirsən? Deməli, bu torpaq, bu vətən kasıbındır. Kasıbın uşağı ölə bilər, kasıbın uşağı az qala bilər, amma yeməyə məmurlar milyardları yiyə bilərlər. Hesab edirəm ki, biz hüquqşünaslar bu məsələdən ciddi narahat olduğumuza görə istənilən müraciətlərə biz diqqətlə yanaşıb, istəyən vətəndaşın iddia ərizəsinin məhkəməyə hazırlanmasına hazırıq ki, nəhayət bizim başqa yolumuz yoxdur, biz insanları üsyana çağıra bilmərik ki, biz insanları ancaq deyə bilərik ki, bəli, məhkəmə qaydasında öz hüquqlarını qorusunlar və bunda da biz ən yaxından iştirak eləməyə hazırıq.